Goranboy rayonunda 2 iyul Azərbaycan polisi günü ilə bağlı tədbir keçirilib. Tədbir iştirakçıları öncə ümumili lider Heydər Əliyevin rayon mərkəzində ucaldılmış abidəsini və Heydər Əliyev mərkəzini ziyarət ediblər. Tədbir rayon polis şöbəsində davam etdirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı və rayonun digər rəhbər şəxsləri iştirak ediblər. Öncə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun şəxsi heyətə ünvanladığı təbrik məktubu oxunub. Prezident İlham Əliyevin ölkənin daxili işlər orqanlarında uğurla həyata keçirdiyi islahatlar və dövlət başçısının bu sahəyə göstərdiyi diqqət və qayğı barədə danışan icra başçısı Məhərrəm Quliyev polisin peşə bayramı ilə bağlı rayon polis şöbəsinin rəhbər və bütün şəxsi heyətini təbrik edib. Tədbirin sonunda rayon polis şöbəsinin xidmətdə fərqlənən bir qrup əməkdaşına Daxili İşlər Nazirliyi və rayon icra hakimiyyəti başçısının fəxri fərmanları təqdim edilib.